Fermerlərə kredit veren banklar için yeni təhlil aleti, Azərbaycan kənd təsərrüfatı kreditlerinin qiymətləndirilməsi sistemi az ailesi yaradılıb. Bu alet agrar sahədə risklerin daha yaxşı qiymətləndirilməsinə və kredit müraciətlərinə daha sürətlə baxılmasına imkan verəcək. Bunu Kənd Təsərrüfatı Nazirliyi yanında Agrar Kredit İnkişaf Agentliyinin sədri Mirzə Əliyev sistemin təqdimat mərasiminə bildirib. Onun sözlərinə görə kredit təşkilatlarında, xüsusilə rayon filiallarında kreditlerin qiymətləndirilməsi üzrə kifayət qədər təcrübəli mütəxəssislərin olmaması səbəbindən bu qurumlar riski üzərinə götürmək istəmir. Bir çox hallarda bildiyiniz kimi fermerlər banklara yaxınlaşan zaman banklarda təhlil imkanı vesaire imkanlar olmadığından belə problem yaranır ki, onlar fermerin dediklerini başa düşə bilmirlər, fermerin dedikleri bir çox hallarda kredit mütəxəssisləri üçün aydın olmur və o yüzden de ya fermerlerin kreditinə imtina verilir və yaxud fermerlerin məlumatları onlar üçün aydın olmur deyənə ümumiyyətlə kredit müraciətinə baxılmasından imtina olunur. Yeni alet imkan verir ki, banklar kənd təsərrüfatı üzrə mütəxəssis saxlamadan kredit üçün müraciətləri obyektiv qiymətləndirsinlər. Az ales banklara riskleri daha yaxşı qiymətləndirməyə və kredit müraciətlərinə sürətlə baxmağa imkan verəcək. Bu alet artık Azərbaycanda fəaliyyət göstərən bütün banklara verilir. Onun özünün məlumat bazası artık formalaşmışdır. Məlumatlar ən yeni məlumatlardır və mütəmadi olarak da Kənd Təsərrüfatı Nazirliyinin Aqrar Tədqiqatlar Mərkəzi tərəfindən yenilənəcəkdir. Əvvəllər daha az fermerlər kredit alırdılar, indi bu say əhəmiyyətli dərəcədə artıb, yeni kredit alətləri meydana çıxmışdı və bu alət də imkan verəcək ki, sürətli və çevik şəkildə banklar kreditləri təhlil edib qərarlar verə bilsinlər. Mirzəliyev deyir ki, Azalis bankların fermerlerden girov tələb etmə səviyyəsini de 20-30% azaldacak. Çünkü sistem vasitəsilə fermerin ödəniş kabiliyeti görünəcək ve girova ihtiyaç olmayacak. Yeni alet banklara test rejimində təqdim edilib. Gələn ildən aletin tətbiq olunması planlaşdırılır. Belə bir sistemin yaradılması təqribən 200 min dollara başa gəlir. Fərəsabir qızı Fuad Bayramov, Firuz Rəhimov, CBC.